Yerli media nümayəndələrinin Ağdama səfəri davam edir. Səfər çərçivəsində media nümayəndələri minaların təmizlənməsi və daha sonra onların zərərsizləşdirilməsi prosesi ilə yaxından tanış olublar. Daha ətraflı məlumatları isə bizə mina təmizləmə agentliyinin nümayəndəsi verəcək. Hər vaxtınız xeyir olsun. Nə qədər mina təmizlənib bugünə qədər? Ümumiyyətlə, əhatə olunan ərazi nə qədərdir? Və bu proses hansı sürətlə həyata keçirilir? Anamanın Ağdam regionu üzrə əməliyyat meneceri Ehtiram Cəfərov. Bu ilin əvvəlindən Ağdam rayonu üzrə 3 milyon 600 min kvadrat metrdən çox ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənmişdir. Və bu təmizləmə zamanı bu il 146 ədəd tank əleyhinə, 189 ədəd piyada əleyhinə və 1252 ədəd partlamamış hərbi sursat tərəfimizdən tapılaraq partlatma yoluna zərərsizləşdirilmişdir. Hal-hazırda əməliyyatlar davam etdirilir. Əsas infrastrukturların keçdiyi ərazilərin minalardan təmizlənməsini həyata keçiririk. Ağdam dəmir yol xətti, Ağdam avtomobil yollarının təmizlənməsi tərəfimizdən həyata keçirilir. Ağdam rayonunda Anamanın 32 nəfər əməliyyat heyəti iştirak edir. Bildiyiniz kimi Ermənistan tərəfi hələ də minalanmış ərazilərin xəritələrini Azərbaycan tərəfinə təhvil vermir. Bu necə maneələr yaradır bu təmizləmə prosesində? Erməni tərəfinin mina xəritələrini verməməsinə baxmayaraq, biz Ağdam rayonunun 30 ilə yaxın erməni işğalı altında olduğunu nəzərə alaraq, Ağdam rayonu bütün ərazisinin potensial mina və partlamamış hərbi sursatlarla çirklənmiş ərazi hesab edirik. Buna görə də bütün ərazinin hamısına təhlükəli ərazi kimi yaxınlaşırıq və hər ərazini qarış-qarış mina və partlamamış hərbi sursatlardan təmizləyirik. Çox sağ olun ətraflı məlumatlara görə. Qeyd edək ki, media nümayəndələrinin Ağdam səfəri davam edir. Növbəti buraxışlarımızda səfərlə bağlı ətraflı məlumatları diqqətinizə çatdıracağıq.